Toğrul Nərimanbəyovu, Cavad Mirzavadovu evimizdə görməyim, onların işləri ilə tanışlığım mənim rəssam və dizayner kimi yaradıcılığıma təsirsiz ötüşməyib. Görkəmli qırğız yazıçısı Çingiz Aytmatovun oğlu rəssam Eldar Aytmatov bu fikirləri Azərbaycan ziyalılarının varisləri ilə təşkil olunmuş görüşdə səsləndirib. Deyir, yağlı boyadan qrafikaya keçidi Toğrul Nərimanbəyovun sayəsində baş tutub. Bir vaxtlar təqiblərə məruz qalan zaman atasının himayə etdiyi və bugün ev muzeyində fayton əsəri sevərək saxlanılan Cavad Mirzavadovdan da az şey öyrənməyib. Очень было много. Вот именно азербайджанских. Поэтому думаю, что есть особая связь Айтматова с Азербайджаном. Атамын достары арасында мәс азербайджанлылар үстүнлүк тәшкил эдирди. Айтматовның Азербайджанла мәхсусу әлагәләре барды. Мен дә буны дәвам эттермәк истәйрәм. Инди менем дә бурда гөзәл достарым бар. Ustadım, dostum, atam qədər doğmam Sakit Məmmədovun dəstəyini görürəm. Mənə köməkli edir, birgə sərgilərimiz təşkil olunur. Belə dostlarım çoxdur Azərbaycanda. İstəyirəm vaxt arşırı bura səfər edim. Bakı mənim doğma şəhərimdir. Хочу почаще приезжать. Для меня Баку теперь родной город. Qonaqlar həm özlərinin, həm valideynlərinin Çingiz Aytmatovla bağlı xatirələrini bölüşüblər. Eldar Aytmatov oxucuların suallarını cavablandırıb. Atasının Nobel mükafatının namizədliyindən, qırğızca yazdığı əsərlərini elə özünün rusçaya tərcümə etməsindən, mərhum anasının son gününə dək Çingiz Aytmatovun əl yazmalarını çapa hazırlamasından bəhs edib. Самое главное, я благодарен азербайджанскому народу за такое отношение, за их память. Ən başlıcası mən Azərbaycan xalqına minnətdarlığımı bildirirəm. Ona olan münasibətə, yaradıcılığına verilən qiymətə, onunla olan dostluğu yüksək tutulmasına görə. Görüşdüyüm əksər ziyalılar onu xoş xatirələrlə anır, fotoşəkillərini göstərir, hörmət ifadə edirlər. Belə olan halda düşünürəm ki, onların xatirələri ilə atamın ruhu dincliyi tapır. Haradasa buralarda bizə baxaraq sevinir. Его дух, да, что он тоже где-то вот рядом, и он радуется за нас всех. Dünyanın 174 dilində çap olunan 20-ci əsr görkəmli qırğız yazıçısının Ağ Gəmi, Dəniz Kənarı ilə Qaçan Alabaş, Qırmızı Yaylıqlı Qovağım Mənim əsərləri Eldar Aytmatova hədiyə olunub.